Salam. Coğrafi 7. sınıf, kiçik summativ qiymətləndirmə nömrə 7 üzrə metodik vəsaitdə verilmiş nümunəvi suallara baxırıq. Deməli, birinci sual. Plankton, nekton və bentosa uyğun gələn şəkilləri müəyyən edin. Deməli, okeanlarda yaşayan canlılar, planktonlar, nektonlar və bentoslar olmaqla 3 qrupa bölünürdü. Suyun üstündə yaşayan, əsasən sabit hərəkət etməyən kiçik canlılar planktonlar adlanırdı. Yəni, planktonlar uyğun gəlir. Birinci şəkilə planktonlar uyğun gəlir. Sonra nektonlar isə əsasən fəal canlılar idi. 200 min metr aralığında yaşayırdı. Planktonlar isə 200 metrdə yaşayırdılar. Və nektonlar əsasən əsas qidası planktonlar idi. Yəni nektonlar planktonlarla qidalanırdı. Suyun lap dibində yaşayan və əsasən hərəkət etməyən qaranlıq zonda yaşayan canlılar isə bentoslar adlanır. Deməli, birinci şəkildəki planktonlardı. İkinci şəkildə nektonlar verilib. Üçüncü şəkildə isə bentoslar. Sonra ikinci sual. Torpaq tipləri və onların yayıldığı ölkələr arasındakı əlaqəni qurun. Deməli, birinci boz torpaqlar. Boz torpaqlar əsasən səhralarda və yarım səhralarda yayılıb. Bizə səhra və yarım səhraların olduğu ölkələr isə Misir və Liviyadır. Bildiyimiz kimi Afrikada böyük səhra ərazisində yerləşir. Bodzol, küləçalan torpaqları isə əsasən tayga meşələri, yəni iynə yarpaqlı meşələrdə olur. Bunlara isə Rusiya və Kanada uyğun gəlir. Ferqalit torpaqlar, yəni qırmızı ferqalit torpaqlar əsasən ekvatoral iqlim qovşağının yayıldığı ərazilərdə, yəni Konqo və Braziliyaya uyğun gəlir. Sonra üçüncü sual. Məntiqi ardıcıllığı müəyyən edib uyğun sıra nömrəsini yazın. Deməli, ilk olaraq əhalinin sayı artır. Əhalinin sayı artdığı üçün də ərzağa tələbat artır. Və ərzağa tələbat artdığı üçün də meşələr məhv edilir. Və meşələrin yerində əkin sahələri yaradılır. Və meşələr məhv edildiyi üçün də torpaq eroziyası güclənir. Deməli, ardıcıllıq burada verildiyi kimi olmalıdır. Dördüncü sual. Məntəqələrdə yayılan torpaq tiplərini müəyyən edin. Deməli, A məntəqəsi. A məntəqəsində verilən torpaq Qanı-Xəyirçay vadisi uyğun gəlir. Əslində, Qanı-Xəyirçay vadisi düzən meşə torpaqları və yaxud da qəhvəyi torpaqlar qeyd etmək olar. Düzən meşə və yaxud da qəhvəyi torpaqlar olmalıdır. B. Kür azvalığıdır, yəni boz torpaqlardır, yəni səhra ərazisi olduğu üçün. C. Dağ çəmən torpaqlardır, dağlıq ərazilərdir. D-də isə Lənkəran ovalığı verilib. Burada isə Azərbaycandakı yeganə sarı torpaqlar burada yayılıb. Yəni, sarı torpaqlar olmalıdır. Deməli, düzən meşə və yaxud qəhvəyi torpaqlar, boz torpaqlar, boz-boz çəmən torpaqlar, dağ çəmən torpaqları və sarı torpaqlar şəklində olmalıdır. Dördüncü sualda cavab. Beşinci sual. Torpaq profili nədir? Deməli, torpaq profili torpaqdakı horizontalların cəmidir. Yəni, horizontallar torpaqda verilən onların cəmi isə torpaq profili adlanır. Deməli, Azərbaycan ərazisində Kür çayından Böyük Qafqaz zirvəsinə qədər hansı torpaqların olduğunu müəyyən edin. Deməli, Kür ərazivalığında əsasən torpaqlar boz torpaqlardır Kür ərazivalığında. Sonra Kür ərazivalığından yuxarı doğru qalxdıqca artıq şabaldı torpaqlar gəlir alçaq dağlıq ərazilərdə. Alça dağlıq və dağətəyi ərazilərdə şabalıdır. Sonra artıq meşə torpaqları gəlir. Bura isə qonur və yaxud da qəhvəyi torpaqları qeyd etmək olar. Qonur və yaxud da qəhvəyi torpaqlar. Qonur və yaxud... Sonra isə artıq yenə dağlıq ərazi olduğu üçün yenə dağ çəmən torpaqları olmalıdır. Yəni torpaqlar bu formada olmalıdır. Kür azvalığından, yəni Böyük Qafqaz zirvəsinə qədər. Torpaq tiplərinin daha çox yayıldığı ölkələri müəyyən edin. Deməli, qara torpaqlar. Bildiyimiz kimi, qara torpaqlar əsasən ən məhsuldar torpaqlardır və çöl təbii zonasında yayılıb. Çöl təbii zonası isə əsasən Rusiya, ölçünü biraz kiçindək, əsasən Rusiya qeyd etmək olar bura, sonra Qazaxıstan, Ukrayna, ABŞ və s. əraziləri qeyd etmək olar, qara torpaqlar. Boz-boz qonu torpaq, bayaq da biz qeyd etdik ki, əsasən səhralıq ərazilərdir. Yəni, isti ərazilərdə yayılıb və bayaq biz qeyd etmişdik, məsələn, Misir, Avstraliya.
Sonra biz burada El Cezayir qeyd etmek olarak. Tunis, El Cezayir vesaire ülkeleri qeyd etmek olarak boz konur torpağı yayıldığı ülkeleri. Sonra kırmızı sarı feraliyet torpağlar, yani ekvatoral arazilerde yayılan torpağlardı. Burada Brezilya, Kongo, Endonezya, Malezya, yani ekvatoral iklim koşuna yerleşen ülkeleri qeyd etmek olarak. Tundra gleyli ise artık bildiğimiz gibi şimalda yayılıb. Tundra gleyli torpaqlar ise Rusya, Kanada, həmçinin Finlandiya, İsveç kimi ölkələri qeyd etmək olaraq tundra gleyli torpağın yayıldığı əraziləri. Sonra orqanizmlər arasında əlaqələri göstərən sxemdə boş çərçivələrdə uyğun şəkillərin nömrələrini yazın deyir bizə. Deməli, bizə sxem verilib, həmin sxemdə aşağıdakı nömrələri uyğun olaraq qeyd etməliyik biz. Deməli, əsas, yəni hər şeyin başında birinci gəlir günəş. Günəş hər şeyin qida mənbəyidir. Birinci deməli, bura bir gəlməlidir. Sonra hamısı torpaqla əlaqəlidir. Torpaq və su ilə əlaqəli. Torpaq və su altda olmalıdır. Sonra torpaq və sudan qidalanır bitkilər. Yəni 3. Bitkilərlə qidalanır ot yeyənlər. Yəni burada 4 rəqəmi dovşana uyğun. Yəni dovşan da ot yeyənlər. 4 və onunla qidalanır yırtıcılar. Yırtıcılar isə burada pələng verilib 2 rəqəminə uyğun gəlir. Yəni cədvəl bu şəkildə olmalıdır. Günəş mərkəzdə torpaq və su. Sonra torpaq və sudan qidalanır bitkilər. Həmçinin buradan qalan ot yeyənlər və sonra isə yırtıcılar olmalıdır. Yanardıcılıq bu formada olmalıdır.